Herkese selamlar dostlar. Mən bugün sizlər gördüğünüz kimi BMW'nin qabağına oxşayan Kankan sizə qutu açılımını edəcəyim əsuslar. Gəlir şey budur əsuslar. Qara rəng əsuslar. Bir də qıraq tarafı da var. Qara rəng. Yəni bu bədbaxt yox. Bu dənə telefondur. Bu bayıqlar bir dənə də bundan vardır. Bir dənə bədbaxta gələrdim. Kankar qoyumda. Telefonu əndiyimiz çəkil şeydir. Demə o telefonu bulsun, qoşmaq üçün. Ya telefonu bu çəkil şeydir. Nə qoşaq? Flash kartı. Yadaş kartı deyilir. Bir dənə bunu eləmək üçün telefonda Snapchat getdi. Şəkillər getdi. Getdi. Tövbəsda. Bunu kəsək. Şəkil getdi. Kanalımı izleyen herkes anladı. Herkes anladı. Ben de mutlu edeyim mesela. Burada bu şulduğuma da ben bayağı bir şey The Bluetooth device is ready to tap. Səsi yəqin keçdiniz, çox səs gedir. Bəli. İndi isə mən düz İrandan aldım kanka bu dərəcədə itkinə qalan, amma bax, mən bunun səsi olmayan çox səsizlər. Bu ingilis sizə bulmayan səsi SD card. The Bluetooth device is ready to pair. Qiymətinə görə istərsə yorumlarda mən sizə deyərəm nəcə. Və hardadır onun yerində deyərsə. İstəyəm olsun. Bələsir.
Sağ olun, salamat kanalıma özünüzü yaxşı baxın, kanala abone kanala abone olmaq ve like atmağı unutmayın. Bəli, sizə bu hafta hansı, neçə hafta neçə günündür? 5-ci gündür. Gələn haftanın bazar gününə kimi, əgər 300 abone aldım, çox yaxşı bir video gələcək əzizlər. Bəli, bir dəki əzizlər. Şimdi nə video seçsiniz? Ha, mən də deyirdim. Yorumlarda məsələn mən hansı videonu çəkmişəm, siz yazın mənim videonu. Sizin də ekranınızda video çəkərəm mən dostlar. Bəli dostlar, sağ olun, sağ olun. Yaxşı baxın, kanala like atmağı və abunə olmağı unutmayın.